Azərbaycan artıq uzun illərdir ki, beynəlxalq əhəmiyyətli siyasi, iqtisadi, mədəni tədbirlərə həm ev sahibliyi edir, həm də xarici ölkələrdə keçirilərkən aktiv iştirakçı olur. Belə beynəlxalq əhəmiyyətli sərgilərdən biri Almaniyanın paytaxtı Berlin şəhərində hər il keçirilən Yaşıl Həftə qida və kənd təsərrüfatı sərgisidir. Müxtəlif ölkələrin 1500-dən artıq iri şirkətlərinin iştirak etdiyi nəhəng sərgidə Azərbaycan bu il 7-ci dəfədir ki, iştirak edərək öz məhsullarının iqtisadi imkanlarını nümayiş etdirdi. Artıq 79 ildir ki, Almaniyanın paytaxtı Berlin şəhərində ənənəvi olaraq Yaşıl Həftə sərgilərinə əsrar verilir. Belə sərgilərdə dünyanın müxtəlif qitələrindən yüzlərlə ölkələr iştirak edir. Və hər dəfə bu sərgi keçirəndə həmin ölkələr kənd təsərrüfatı və qida məhsullarını təqdim edə bilirlər. Bu sərginin ən mühüm xüsusiyyəti ondan ibarətdir ki, bu sərgilərdə şirkətlər arasında iqtisadi və əməkdaşlıq münasibətləri də qurulması mümkündür. Artıq 7-ci ildir ki, Azərbaycan da bu sərgilərdə aktiv şəkildə iştirak edir. Bu mənada beynəlxalq sərginin fəlsəfəsi həm ziyarət, həm də ticarət sayılır. Məhsulunu satmaq istəyən şirkətlər tərəfdaş tapır, iqtisadi marağı olmayan ölkələr isə öz məişət mətbəx ənənələrini nümayiş etdirir. Adi vətəndaşlar üçün isə bu əsl fürsətdir. Hər gün belə məkana baş çəkmək, fərqli damaq dadı ilə tanış olmaq və əylənmək Avropalılar üçün istirahat növü sayılır. Artıq 7-ci ildir ki, bu beynəlxalq sərgidə aktiv iştirak edən Azərbaycan eyni prinsiplərlə addım atır. Azərbaycandan xeyli uzaqda yerləşən Qərbi Avropa bazarları ölkəmizin bir çox kənd təsərrüfatı məhsullarına ehtiyac duyur. Bu il ondan çox milli şirkətimiz 100 çeşid məhsulunu Avropa alıcılarına təqdim etdi. Bu məhsulların arasında emal sənayesinin nümunələri ilə yanaşı, ev təsərrüfatlarında istehsal olunmuş meyvə, çərəzlər də var idi. Sərgi günlərində xarici qonaqlar Azərbaycan stendinə yaxınlaşaraq həm məhsullarımızdan dadlılar, həm də onlara ölkəmiz haqqında məlumatlandırıcı materiallar təqdim olundu. Hollandiyadan gəlmiş bu cütlük nar sokumuzun dadından doymadıqlarını etiraf etdilər. Ona görə də Avropalılara məxsus barmaq işarəsi ilə əla işarəsini göstərirdilər. Almaniyada yaşayan Michel və Yelena cütlüyü Azərbaycan stendində qoyulmuş kənd təsərrüfatı məhsullarımıza ciddi maraq göstərdilər. Yekun fikirləri belə oldu. Məhsullarınızın dadı çox fərqlidir. Azərbaycan məhsulları haqqında eşitmişdim, amma görməyi mənim üçün yenilik oldu. Bayaqdan Michel'dən soruşuram ki, belə dadlı meyvələri əldə etmək üçün nə edək? Məncə, Azərbaycan məhsulları Avropa bazarında rəğbətlə qarşılanardı. Avropalı xanımın bu fikrini bölüşməmək mümkün deyil. Uzun illərdə Almaniyada bizim milli məhsullarımızın tanıdılması ilə məşğul olan Yusif Təhməzov, hansı məhsullarımıza xarici bazarlarda rəğbət var? Sualına belə cavab verdi. Nar şərab, narın suyu, narın çaxırı və onunla paralel feyfa, heyva. Bu məhsullar artıq Avropa bazarlarında. Ən çox Almaniya, Avstriya, İsveç, Sloveniya. Biz bu məhsulları artıq bütün tələbatçıların qarşısında çıxarda bildik. Rəsmi qurumlarımızın fikrincə, Yaşıl Həftə sərgiləri məhsullarımızın ixrac imkanlarının tapılması üçün əlverişli imkanlar yaradır. Azərbaycan sərgisinə, pavilyonuna maraq çox yüksəkdir. Demək olar ki, müxtəlif ölkələrdən buraya sərgidə iştirak edirlər və bizim sahibkarlarla görüşürlər. Sahibkarlara da məhsul ixracından bağlı digər məsələlərlə müzakirə aparır və sərgi ərəfəsində bir şirkətlə belə bir müqavilələrin bağlanması gözlənilir. Azərbaycanın məhsulları ilə yanaşı özünə də Avropada maraq az deyil. Sərginin ilk günü Almaniyanın kənd təsərrüfatı naziri Hans-Peter Friedrich və Berlin şəhərinin meri Klaus Wowereit Azərbaycan stendinə gələrək ölkəmizə məxsus məhsullarla maraqlandılar. Azərbaycan 71 ölkənin iştirak etdiyi dünya ölkələrin kənd təsərrüfatı nazirlərinin 6-cı Berlin sammitində də təmsil olundu. Həmin günlərdə üçrəngli bayrağımız beynəlxalq tədbirin iştirakçıları olan ölkələrin bayraqları ilə bir sırada durdu. Bizim məqsədimiz isə bu sərgidə iştirak etmək, birinci növbədə Azərbaycanda kənd təsərrüfat məhsullarını artıq Avropa bazarına çatmaq üçün onu nümayiş etdirməkdən ibarətdir. İkinci sərgi təcrübəsi ilə, məhsulların reklamı təcrübəsi ilə tanış olmaqdır. Çünki burada qeyd etdiyim ki, böyük uzun müddətli bir təcrübə vardır. Yaşıl Həftə nə qədər bayram əhval-ruhiyyəli olsa da, siyasətdən də kənar deyil. Özünü tanıtmaq üçün əla imkanlar yaradır.
Azərbaycan aid stend sərginin lap mərkəzində böyük bir ərazidə qurulmuşdu. Bəs bədnam qonşularımız hardadır? Marağın arxasına düşüb sərgi salonunun diqqətdən kənar bir hissəsinə gəlib çıxırıq. Məlum oldu ki, bu ildən Ermənistan beynəlxalq yaşıl həftə sərgisini tərk elədi. Səbəb isə ölkənin maliyyə vəziyyətinin ağır olmasıdır. Yalnız bir şirkət, o da bir neçə çeşid məhsulu ilə sərgidə Ermənistan adı ilə iştirak edir. Sərginin keçirildiyi günlərdə Berlin şəhərinin küçələrində satılan kənd təsərrüfatı məhsulları ilə də maraqlandıq. Bu ölkəyə əsas məhsullar Şimali Afrika ölkələrindən dəniz yolu vasitəsilə gətirilir. Onların dadı tamı haqqında damaq zövqü olan bir Azərbaycanlı kimi isə nəsə demək mənim üçün çətindir. Lakin bir şeyə əmin olduq ki, yerli sahibkarlarımız artıq bu bazarlara yol tapmaq haqqında ciddi düşünməlidirlər. Nicat Nəsirli, Tofiq Ağayev, Həftə.